Türkiye'nin meşhur fenomeni Kısmetse Olur'dan tanıdığımız Aycan Barış'ın çıxartdığı Lavesa markasının məhsullarını gəlin birlikdə sınayaq. İlk öncə BB kremi olan kremi gəlin yoxlayaq. 3 tondan ibarətdir. Məndəki olan mediumdur. Gəlin baxaq görək örtücülüyü necədir. Wow, örtücülüyü olduqca yüksəkdir. Gördüyünüz kimi tonal kremi tətbiq etdim və onu deyim ki, örtücülüyünü çox bəyəndim, yüngül olmağını da çox bəyəndim. Məncə həqiqətən də almağa dəyər. Keçək konsilerə. Gördüyünüz kimi dostlar, bu gözümə tətbiq etmişəm, bu gözümə yox, amma həqiqətən örtücülüyünü də çox bəyəndim. Çox təbii şəkildə qaldı. Ay keçirik gözlərə. Belə bir kölgəsi var. Bu açıq rəngdən istifadə edəcəm. Biraz üzərindən keçəcəm. Tondan istifadə edəcəm. Gedirik ənli. İndi isə gəlin yoxlayaq. Bundan istifadə edəcəm. Wow, ben istifadə edəcəm.